Cəlilabad rayonunda kanalizasiya sisteminin çəkilişindən sonra küçələrin abadlığına başlanılıb. Gördüyünüz kimi texnikaların köməklə işlər davam etdirilir. Allah köməyiniz olsun. Allah bütün bu yol düzəldənlərin dayağı olsun. Min şükür Allaha, indi uşağı da gedir məktəbə, özümüz də rahat gəzirik. Axşama da bəlkə 20 dəfə o gedir, mənim oğlan şükür eləyir Allah, min şükür yol düzəldi. 100% razıyıq. Yeniliklər biz üçün eləyiblər, var olsun. Bəli, bəli, indiki vəziyyətdə gözəl razıyıq, öz prezidentimizdən də, öz rəyinimizin rəhbərindən də, bu yol işçilərindən də. Çox sağ olsunlar, var olsunlar, mən bir pensiyoner kimi onlara təşəkkürümü bildirirəm, sağ olsunlar, var olsunlar. İnşaat Servis Yol Körpü Tikinti MMC-nin sahə rəisi Cahid Qafarov. Bildiyiniz kimi Cəlilabad rayonunda Akor şirkətlər qrupu tərəfindən içməli su kanalizasiya xətlərinin çəkilişi başlamışdır. Bu işlərin su kanalizasiya xətlərinin çəkilişindən sonra qazma vaxtı yollarda vəziyyət pis olduğu üçün biz də öz növbəmizdə yol körpü tikinti MMC olaraq bu yolların bərpası, çınqıllanması bizim şirkətə həvalə olunmuşdur. Bizim şirkətdə öz növbəsində 2015-ci ilin sentyabr ayından yolların bərpasına başlamışdır. 2016-cı ilin oktyabr ayına təhvil vermək planlaşdırılır. Bərpa işləri detalları belədir. Deməli, qazıntıdan sonra yağış, bildiyiniz kimi qış aylarında yağan yağışdan suya doymuş torpaqların palçıq şəklində olduğu üçün palçığın tamamən qazılıb götürülür. Bu qazma dərinliyi 40-60 santim, bəzi yerlərdə biraz çox, bəzi yerlərdə biraz daha az dərinliyə səbəb olur. Həmən suya doymuş torpağı palçığı qazıb çıxardıqdan sonra yerinə iri daşlar tökülür. Daşlar sərildikdən sonra ağır tonajlı texnika ilə kipləşdirilir. Onun üzərinə Bəhramtəpə dediyimiz yerdən, Bəhramtəpədən xüsusi çınqıl gəlir ki, bu çınqıl ölçüləri 0-5-15 ölçüdə çınqıldır. Bu çınqıl daşlanma işindən sonra çınqıl yerli xammal olan Cəlilabad torpağı ilə kipləşdirilməni əldə eləmək üçün bir hissəsi çınqılın torpaqla qarışdırılır, sərilir bu qarışığın qalınlığı. 20 santima bərabərdir. Bu qarışıq sərləndən sonra yenə ağır tonajlı kipləşdirici mexanizmlərlə kipləşdirildikdən sonra həmən çınqılın tərkibindəki torpaqlı materialın yağış vaxtı ayağa və ya maşına bulanmaması üçün üzərinə təzdən yuyulmuş 5-10 ölçüdə çınqıl sərilir və kipləşdirilir. Gördüyünüz kimi əhalinin istifadəsinə verilir.